Düzü məhkəmə prosesində hələ iştirak eləmişəm, eləməmişəm isə hələ. Məncə yəni belə nəticələri görürük də ortadadır. Hakimlərdə dəyişiklik olmalıdır tamamilə. Sonra nə o indi sistemdə çox dəyişiklik olmalıdır. Hüquqdan çox belə başım sıxılır, çox şey deyəmmədəm. Onu öyrəncə əsas hakimlərdir. Bir də o məhkəmədə prosesdə ümumiyyətlə iştirak edən bütün personalda ciddi dəyişikliklər olmalıdır. Bu korrupsiya bu ayaqdan qaldırılsın və məhkəmələr qayda qanunlar, dövlətin qayda qoyduğu qanunlarına işləsin. Onda məncə hər şey düzələr. Nə qədər ki, bunlar qarşısı alınmayacaq, elə məhkəmələrin çox problemlərə yaşayacaq. Əhalinə məhkəmələr yazsın. İnanmıram dəyişilsin. Rüşvət həmişə olub. İndi də var, yəqin gələcəkdə də olacaq. Mən yəni o sahədə məşğul olmamışam, mən də işim düşüb. Ona görə heç nə deyə bilmərəm. Fikrimcə məhkəmə sistemində daha operativ işləməlidirlər. Çünki bəzən olur ki, müraciət edənlərin deyirlər gözlüyün və yaxud da nəsə uzun müddət çəkir yəni bu proseslər. Bir də ki, mən ümidvaram ki, yəni tanışlıq filan sistemi yəni olmaz orada. Ən azından çünki bəzi hallarda olur müraciət edirsən və deyirlər ki, mütləq sənin yaxşı vəkilin pulun olmalı və s. və ilaxır. Qanunlar tamamilə sən vətəndaşları yəni qanuni eləməyən qədərdir. Yəni boşluqlar çoxdur. Mənim əgər mənə təklif olsa, Milli Məclisdə o qanunlara tərəfdən yenidən baxılmalı və hamısı belə götürəndə yəni yenidən baxılıb, ola müzakirəyə çıxılmalıdır. Yəni orada vətəndaşların da iştirakı yəni ki, labuddur. Yəni indi siz müsahibə götürürsünüz yəni vətəndaşlara, yəni sorğu çəkir. Yəni burada da vətəndaşların birbaşa yəni iştirakı lazımdır. Hüquq termində baxanda. Yəni ən çox vətəndaşın hüququ qorunmalıdır. Nəinki onu cəzalandırmaq, məsələn, müxtəlif formalarda da, yəni belə baxanda. Savadsızlıq çoxdur. Məlap icraçılardan götürdü hakimlərə qədər, yəni icraçı. Mən belə gedirəm, görürəm ki, yəni savadsızlıq baş götürüb gedib, çoxdur. Yəni, misal üçün, məhkəməyə gəlirsən, misal üçün, biri heç lazım olan sualı vermir icraçı, ya hakim. Misal üçün, bu alimentlə bağlı. Alimentlə bağlı olan sualı başqa sual deyir sənə. Ya deyir ki, niyə işləmirsən? Gəl biz sən işə düzəldək. İcraçı deyir, hakim deyir. Çox maraqlı, gülməli deyir. İcraçı harada yazılıb ki, işə düzəldir insanlar. Məsəl üçün, 85-ci ildə anadan olub, 86-cı ildən bugünkü tarixə qədər aliment ödənilmir. Bizim icraçılarımız bu məqsədlə bir dənə axırıncı məqsədə gəlmirlər. Dəfələrlə də müraciət eləyirik, bugündən sabaha, sabahdan o biri günə bir qanun yoxdur ki, yoxdur. Xahiş edirik ki, bu məsələyə diqqətli olunsunlar. Diqqətlə də yanaşsınlar. Borcum var da, misal üçün alimentə, bu qədər alimentə. Sənə başqa sual verir. Alimentdən icraçı danışmır. Deyir ki, qaza, işığa nə qədər borcunuz var? Mən sənə nə qədər gülmüşəm? Və suya nə qədər borcunuz var? Mən gəlmişəm aliment məsələsinə görə. Amma sən mənə, Ruslar demiş ki, ya pravivana, bax, belə bir savadsız icraçılarımız var.